2016-cı ildə Rusiyanın 6-cı nəsil döyüş təyyarəsi layihəsi üzərində işlədiyi xəbərləri yayıldı. Mikoyan MiG-41 Pak da adlanan bu layihə, özlərinin qeyd etdiklərinə görə hər nə qədər 6-cı nəsil olacağı deyilsə də, bu o qədər də inandırıcı görünmür. Çünki rusların 6-cı nəsli qoyaq qırağa, 5-ci nəsli təyyarə istehsalında da çətin işləri var. Hər nə qədər Su-57-lər 5-ci nəsil olaraq qeyd edilsə belə, özlərindən başqa hamı bilir ki, Su-57 5-ci nəsil olmağa namizəd deyil. Bununla belə ruslar texnologiya yarışına geri qalmamaq üçün daima ayaqlaşmağa çalışırlar və yeni-yeni layihələr üzərində işləyirlər ki, bunlardan bir başqası da Su-75 Checkmate təyyarəsidir. Bugünkü mövzumuz olan MiG-41-lər isə MiG-31-lərin yerini almaq üçün yaradılacaq önləmə təyyarəsidir. Önləmə təyyarələri düşmən təyyarələrinin vəzifələrini yerinə yetirməsinə mane olmaq üçün yaradılan təyyarələrdir. Xüsusilə də kəşfiyyat və bombardmançı təyyarələr kimi müdafiəsiz təyyarələrə qarşı istifadə edilirlər. MiG-41 də belə təyyarələrdən olacaq, lakin bununla yanaşı hava-hava döyüşləri də apara biləcək. MiG-41-in necə bir təyyarə olacağını təsəvvür etmək üçün ondan əvvəl gələn MiG-31 və MiG-25 təyyarələrinə baxmaq lazımdır. Hər iki təyyarə struktur və konsepsiya baxımından bir-birinə çox bənzəyir. NATO-nun qanadlı raketlərini və strateji hava hədəflərini uzaq məsafələrdən məhv etmək üçün hazırlanan bu təyyarələr yüksək sürətə çata bilir və uzun mənzilli hava-hava raketlərini daşımaq üçün tipik bir qırıcıya nisbətən daha böyükdür. MiG-31 kimi dövrünün ən sürətli döyüş təyyarəsi olmağı hədəfləyən MiG-41-in təxminən 4.3 Mach sürətə çatması gözlənilir. Təyyarənin hazırlanmasında keçmişdə mövcud olan MiG-701 və MiG-301 və ya MiG-321 layihələrindən istifadə olunacaq. MiG-41 ehtimal ki, qeyd edilən maksimum 4.3 Mach sürətinə çata bilməsə də, 3 Mach sürətə çatsa belə, bu sürət bir döyüş təyyarəsi üçün çox yüksək göstəricidir. Hətta bəzi mənbələr təyyarənin 5 Mach sürətə çata biləcəyini belə qeyd edir. Bu sürətlərə çatmaq üçün təyyarədə turboramjet tipli mühərriklərdən istifadə edilməsi gözlənilir. Ramjet mühərriklər kompressoru olmayan mühərrik növüdür və təyyarələri səs sürətini qat-qat aşmaq üçün lazım olan sürətə çatdıra bilirlər. Belə ki, bu mühərriklərin işləməsi üçün sürət lazımdır. Nəticədə mühərriyə daxil olan hava qızır və yanacaqla qarışaraq yanma əmələ gətirir və mühərriyə nə qədər çox hava daxil olarsa, o qədər çox yanma baş verir və təyyarə bir o qədər çox sürət yığır. Günümüzdə həm təyyarələrin, həm də qanadlı raketlərin işləmə prinsipində ramjet mühərriklərindən geniş istifadə olunur. MiG-41 peyk əleyhinə raketlərlə təchiz olunmaqla yanaşı, hipersonik raketlərə qarşı içərisində daha kiçik, yüksək dəqiqlikli raketləri daşıya bilən uzunmənzilli raketlərdən də istifadə edəcəyi gözlənilir ki, belə raketlər atıldıqda hədəfə yaxınlaşır və içərisindəki daha kiçik raketlər aktivləşərək hədəfin vurulmasını asanlaşdırır. Belə ki, tək başlığa sahib raket atıldığı zaman hədəfin raketdən yayılma ehtimalı var idisə, bir neçə başlığa sahib raketdən yayılma ehtimalı azalır. Bu raketə bənzər prinsiplə işləyən nümunə Britaniya istehsalı olan Star Strike qısa mənzilli hava hücumundan müdafiə raketidir. Ancaq Rusiyanın belə bir raket sisteminə hazırlanması və hazırlandığı təqdirdə də nə qədər uğurlu olacağı da sual altındadır. MiG-41 həmçinin qeyd etdiyim kimi peyşləri də vurmaq üçün raketlər daşıya biləcək və təyyarə kosmosun aşağı qatlarında da fəaliyyət göstərə biləcək. Bəzi məlumatlarda təyyarənin hətta hipersonik raketləri də vura biləcəyi deyilir. Hətta iddialara görə Amerikanın F-22 və F-35 təyyarələrini belə vura bilmək gücündə olacaq qırıcı, dünyanın heç bir başqa təyyarəsinin sahib olmadığı radarı sayəsində 280 km məsafədə aşkar edilən hava hədəflərini vuracaq. Qısacası Rusiya MiG-41 Amerikanın gələcəkdəki qanadlı və hipersonik raketlərinə qarşı əsas zərbə gücü olaraq yaratmaq istəyir. Bununla belə Rusiyanın bu cür sistemləri inkişaf etdirməklə yanaşı hələ də kritik problemləri var. MiG-41-in 2028-ci ildə xidmətə girməsi hədəflənsə də, yaxın gələcəkdə Rusiyanın döyüş təyyarə layihələrindəki gecikmələri nəzərə alsaq, bu tarixin daha da uzanması mümkündür.